xəbəri oxuyum. Siz davam edin. Deməli bu baş nazir Əli Əsədovun sərəncamı ilə Gədəbəy rayonunun Söyüdlü kəndində Tullandıxana sahəsində monitorinqlə aparılması və mövcud vəziyyətin qiymətləndirilməsi məqsədi ilə komissiya yaradılıb. Nazirlər Kabineti bu haqda informasiya yayıb. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev komissiyanın sədri təyin olunub. Komissiyanın tərkibindən Səhiyyə Nazirinin müavini, Fövqəladə Hallar Nazirinin müavini, Kənd Təsərrüfatı Nazirinin müavini, Nazirlər Kabineti Aparatının Sənaye və Energetika Şöbəsinin müdürü, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin rəisi və Gədəbəy rayon icra hakimiyyətinin başçısı daxildir. Komissiyaya Gədəbəy rayonunun Söyüdlü kəndində Tullandıxanada monitorinqlərin aparılması və mövcud vəziyyətin qiymətləndirilməsi, sakinlərin sağlamlığının və ətraf mühitin qorunması sahəsində vətəndaşların müraciətlərinin araşdırılmasını təmin etmək, eləcə də monitorinqin və qiymətləndirmənin nəticələrinə uyğun olaraq müvafiq təklifləri hazırlayıb Nazirlər Kabinetinə təqdim etmək tapşırılıb. Bunu bir ay bundan qabaq edə bilməzdilər. Bu 20 gündür bu məsələ var imiş, əziz seyircilər. Mən birazdan bu haqda danışacağam.